Salam, hər vaxtınız xeyir olsun dəyərli dostlar. Hər birinizi salamlayıram. Nəhayət ki, mart ayının yeni iş həftəsinə qədəm qoymaq üzrəyik. Bu həftəmiz uğurlu olsun. Nəzərdə tutduğunuz Allaha xoş gedən nə niyyətiniz, planlarınız varsa, məqsədiniz, məramınız, hədəfiniz varsa, ona çatasız, hamımız onun içində olmaqla. Allah yolumuzu aman diləsin, işimizi aman diləsin, yolumuz işıqlı olsun inşallah. Keçək proqnozlara. 2 mart 2020-ci ilin proqnozları. Qoç bürcü. Sizə qarşı qərəzli çıxışlar gözlənilir. Əgər bədxah adamlarla baş-başa gəlmək iqtidarında deyilsinizsə, onda belələrindən vaxtında uzaqlaşın. İmkan olsa nahardan sonra səfərə çıxmaq da olar. Yəni bu proqnozu, proqnozun ümumiyyətlə mahiyyəti, anlamı odur ki, qabaqcadan sizə deyək, siz də tədbirli olasınız. Bugün olmamalıdır, həftənlik günüdür, qoy sakit keçsin. Buğa bürcü. Bir neçə amillə rastlaşacaqsınız ki, bu da saat 15-ə qədər, yəni günorta saat 3-ə qədər ovqatınızda mənfi çalarlar yarada bilər. Odur ki, maksimal səbir nümayiş etdirməlisiniz, onsuz da səbirlisiniz. Bugün çox pul xərcləmək olmaz. Bu gərginlik bəlkə də o 6 bazar, şənbə bazar evdə qalırıq, qəfildən yeni həftəyə, iş həftəsindən başlayanda insanlar adaptasiya ola bilmir. Bu barədə kanalımızda da danışmışam. Ona görə biraz o deyilər birinci gün çətin gündür. Amma çətin filan deyil, ağır gün zat deyil. Yəni ağır gün deyilən şey yoxdur. Sadəcə insan o uyğunlaşana qədər biraz o gərginlik olur. Bədən süstləşir, sakit olur. Ondan sonra təzə işə başlamaq biraz insanda əlavə enerji tələb edir. O da bəzən ödəyə bilmirik, gərginləşirik. Əkizlər bürcü. Fəaliyyət sahəsində müəyyən irəliləyişlərə nail olmaq üçün ulduzlar sizə şans yaradacaq. İki tərəfli sövdələşmələrin uğurlu olacağını nəzərə alıb aktivliyinizi artırmalısınız. Gün ərzində soyuq dəymədən də qorunmağa çalışın. Xərçəng bürcü. Saat 13-ə qədər, yəni günorta saat 1-ə qədər vaxtınızı qalmaqalsız başa vura bilsəniz, sonrakı müddətdə hər hansı probleminiz olmayacaq. Şəxsi büdcənizi artırmaq üçün mümbit şəraitdən bəhrələnin, xüsusən də saat 3-5 arası günortadan sonra. Şir bürcü. Neçə müddətdən bərilən inkişaf edən maliyyə işləriniz bugündən başlayaraq, yəni martın 2-sindən başlayaraq, qaydasına düşəcək. Bu istiqamətdə sizə kənardan da dəstək olacaq. Axşam qonaq getməyə dəyər. Qız bürcü. Maraqlı hadisələrin iştirakçısı olacaqsınız. Bu enerjini xeyirxah işlərə yönətməyə çalışın. Çünki indi savab qazanmaq qarşınızda bağlı qalan qapıların açılmasına zəmin yaradacaq. Tərəzi bürcü. Təəssüf ki, bu təqvim bürcünüz üçün hansısa uğur vəd etmir. Bu səbəbdən də əsas diqqətinizi səhhət və ya mənzillə bağlı problemlərin həllinə yönətməlisiniz. Mümkün qədər qeybət və yalandan uzaq durun. Əqrəb bürcü. Yalnız saat 12-14 arası, yəni 12-2 arası gərgin keçə bilər. Qalan saatlarda iştirakçısı olduğunuz bütün proseslər zövqünüzlə vəhdət təşkil edəcək. Axşama yaxın sevindirici xəbərlər eşitməyə də hazır olun. Oxatan bürcü. Günün əsas hissəsi maraqlı tərzdə başa çatacaq. Yəni, günün əsas hissəsini maraqlı tərzdə başa vuracaqsınız, amma yaxşı olardı ki, nahardan sonra işə ara verib bir qədər dincələydiniz. Çünki axşam saatlarında astral bədəniniz zəifləyə bilər. Yəni, insan birdən səbəbsiz yerə süst olur, əzgin olur, bu amil sizdə özün göstərə bilər. Ona görə axşama biraz ehtiyat enerji saxlayın. Oğlaq bürcü. Göy qübbəsi şəxsi işlərinizdə böyük dönüş yaranacağından xəbər verir. Perspektivlərinizi reallaşdırmağa can atın. Yalancı həmkarlarınızdan uzaqlaşmaq üçün tərəddüd etməyin. Su tökən bürcü. Maliyyə məsələlərində çətinliyiniz olsa da, qarşılıqlı münasibətlər zəminində işləriniz qaydasında gedəcək. Ailə sevgi münasibətləri isə daha romantik müstəviyə keçə bilər. Birbaşa bu, sizin özünüzdən asılıdır. Və nəhayət sonuncu bürcümüz balıqlar. Ulduzlar yeni və sevindirici hadisələrin iştirakçısına çevriləcəyinizdən xəbər verir. Bu siyahıya işgüzar əlaqələr və tanışlıqlar da aiddir. Amma istənilən riskdən uzaq olmağa çalışın bugünkü gün. Məndən bu qədər.
Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.